Bizim BTV kanalının səyyar kameraları Azərbaycan Respublikası Bakı şəhəri buzovda kəndinin Xəzər dənizində, buzovda dənizində çəkilişlər aparır. Bax bu bəh, bu da dəniz. Bəh, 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 qəşək, əla. Yeni iliniz mübarək, yeni il neydi? Noruz mübarək. Hər gününüz mübarək. Həmişə beləsə yaxşı günlər olsun, qəşək, əla. Bu da dəniz. Mənə bax, girdi bu ki.